Demək, mən burdan səslənirəm Səhiyyə Nazirinə. Birbaşa Səhiyyə Nazirinə. Ayın 25-i səhər saat 11 radələrində 12-nin yarısı. Uşaq qəflətən 2 yaşlı Gülər yıxıldı. Pilləkəndən 2 metr yarım, 3 metr yüksəklikdə. Təcili bunu Şəmkir xəstəxanasına çatdırdıq. Mən və məndən qabaq Mən çatınca Rafiq Qasımov, Qarabağ 50, prezidentin ona verdiyim aşınla onu çatdırdı Şəmkir xəstəxanasına. Saat 12-də biz Şəmkir xəstəxanasındaydıq. Axşam saat 6-ya qədər bizi Gəncəyə, onlar yaxın durmadı ki, bu Gəncəyə getməlidir. Təcili yardım maşını ilə getməlidir, kislorod balonu olmalıdır, amma bizdə yoxdur, dedilər. Yalvar, yaxar xeyri olmadı. Nə qədər elədi xeyri olmadı. Gəncədən mərkəzi klinikanın təcili yardımını çağırdıq. Onlar gəldi, Gəncəyə götürməyə 1800 manat pul istədilər bizdən. Yalvardım ki, 800 manat var üstümdə. Qalanını verərəm, dedi yox. Burada verəksiz aparaq. Axır yalvardım mənə kislorod balonunuzu mənə verin, Şəmkirin maşınından, təcili yardım maşından aparaq. Razılaşdılar, 100 manat pul aldı, bir də mənim şəxsi avtomobilimin sənətini götürdü ki, balonu itirərsiz birdən, qaytararsız bizə, sənəti götürərsiz. Elə də oldu, uşaq rəhmətə getdi, Gəncədə mən getdim mərkəzi klinikaya, onların balonunu qaytardım, o 100 manat onlara qaldı, o heç qayıtdıq, gəldik. İnanırsınız, balinisədə məni tanımayanlar, hər kəs indi balinisəyə hali gəlir, biri xəstəsi var birinə. Uşağı o vəziyyətdə görüb hamı yalvarırdı həkimlərə ki, bu uşağı belə öldürmən. Bunu nədir günahı, bunu bir yana çıxardın, gücümüz çatmır bir yana, hamıya qayıdıb deyilirdi. Nə eləyək, kislorod balonumuz yoxdur. Şəmkirdə 10 dənə, nə bilim sayını düz demim, təcili yardım maşını var. Bir dənəsində bir kislorod balonu tapılmadı. Biri deyir, axşam Bakıdan gəlmişəm, kislorodum qutarıb. Deyirəm, səninki qutarıb. Bəs o cərgi ilə duran maşınların birində yoxdur. And içdilər, dedilər, yoxdur. Mən buna yanıram ki, bax, bir körpə mən verdim. Qalanı bir yazıqdır. Qalan körpələrimiz yazıqdır. Ay cənab prezident, ay mehriban xanım. Şəmkirə tərəfdə baxın, Gəncədə bir mərkəzi klinika nə olsun, ona da gücümüz çatmır. Şəmkirdən Gəncəyə məndən 1800 manat pul istədi. Bunu 50 adamın içində istəyib, bunu elə belə yerdə istəməyib. Gəl necə Qarabağ qazisidir mənim əmim oğlu. O da yalvardı ona, xeyri olmadı. Yalvardı ki, mən də kömək eləm, 500, 600, 800 manat al, 1800 bu dəqiqə yoxdur, aparmadı bizi. Getmişəm, indi biz uşağın mərkəzi klinikada Gəncədə cavabını gözləyirik. Ki, Allah görək, nə çıxacaq, indi başını çəkirlər. Bir ana fəryat qoparır, uşağın boğazında 20 qəpik qalıb. Demək, həkimlər dayanıb, 20 qəpiyi çıxartmırlar ki, 700 manat pul köçür. Ana yalvarır ki, göndərmişəm, gətirəcəklər. Çıxardın sən Allah, dedilər, yox, pul köçürülsün, sonra qəpiyi çıxaracaq. Dəhşətə gəlir insan, qan bədəndə donur, qan bədəndə donur, cənab prezident. Sizin bundan xəbəriniz yoxdur, bilirik, paytaxtdan uzaqıq biz. Amma bununla maraqlanın, belə şey olmaz. Yenə pul alsınlar, körpəni qutarsınlar, sonra 700 manat yox, 1700 alsınlar. O 700 manatı o qoca arvad tapıb gətirincə, o körpə həyatda yaşamayacaqdı, arxasından xəbərim olmadı. Demək, bu özəllərdə bir qanundur və hamı bilir, mənə Şəmkirdə kənd dedilər ki, 5000, 6000 pulun olmadan getmə o klinikaya. Orada səni içəri belə qəbul etməyəcəklər. Onlar əvvəlcə pul alır, sonra xəstəyə baxır. Demək, bunu əhali bilir, mən bilmirəm. İnanmadım, inanmadım ki, nətər bir gün vaxt verərlər də biz o vəsaiti düzətməyə. Dedilər, yox, o mümkün deyil. Onlar özəldir. Şəmkirdə də ki, gündə bir baş həkim dəyişir. Gündə bir baş həkim dəyişir, başlı başını tanımır, həkim kimdir, mesestra kimdir, kislorod balonu var ya yox. Bunlar baş həkim dəyişməklə məşğuldur. 2 ay, 3 ay deyil, nə bilim, biri Ayaz doktor deyilən biri baş həkim olmuşdu. İndi mən orada
O insanı tanıyırdım, biraz yaxşı adamdı. Onu axtarmaq istədim təntimiş halda ki, ona gənəşim mənə bir kislorod balonlu maşın versin, Gəncəyə çıxım. Dedilər işdən çıxın. Dedilər işdən çıxın. Kimi axtarasan, kimə sözünü deyəsən? Neysə, bir körpə 8 saat can verdi. Azərbaycanda budur vəziyyət. Azərbaycan deyənmərəm, paytaxtı qatmaram. Rayonlarımızda budur vəziyyət. Artıq bu körpəni mən itirdim, qalan körpələr üçün bunu deyirəm. Budur vəziyyət, göndərin, Səhiyyə Nazirliyindən göndərin, nümayəndə göndərin. Gədəbəy, Şəmkir bu xəstəxanaları yoxlasın. Yoxlasın bir körpə birdən-birə yıxıldığı anda onu harasa götürmək üçün təcili yardım maşınlarında kislorod balonu varmı?